Bismillah, Allahu Ekber, Elhamdülillah, Rabbil Alemin. Bismillah. Bismillahirrahmanirrahim. Bağışlayan və mərhəmətli Allahın adı ilə. Bugünkü günümüzün mövzusu sədəqə barəsindədir. Sədəqə nədir və nədir olmasıdır? Bildiyiniz kimi İslam dini mehribanlıq dinidir, paylaşım dinidir. Ehtiyaclı insanlara yardım etməyi, xeyirxahlığı öyrədən bir dindir. Və gözəl əməllərdən, savaplı əməllərdən biri olan sədəqə biz insanlara həm bu dünyamızda və həm də axirətimizdə nicat gəmisidir. Və indi isə istəyərdim sizə sədəqə haqqında bir neçə hədisi nəzərinizə çatdırım. Allahın Peyğəmbəri buyurur, qiyamətin torpağı ateşdir, müminin kölgəsindən başqa, çünki verdiyi sədəqə onun üzərinə kölgə salar. Peyğəmbər Salvatullah növbəti hədisində buyurur, qiyamət günü insanlar arasında məhkəmə başlayana dək, hər kəs öz sədəqəsinin kölgəsi ətrafında olar. Peyğəmbər Salvatullah yenə başqa bir hədisində buyurur, sədəqə Allahın qəzəbini yatırdar. İmam Əli əleyhissalam buyurur, sədəqə cəhənnəm odunun qarşısında bir sipərdir. Allah sədəqələri qəbul edəndir. Qurani kərimdə buyurulur, məcər bilmirlərmi ki, bəndələrindən tövbəni və sədəqələri qəbul edən yalnız Allahdır. Allah tövbələri qəbul edən və rəhimlidir. İmam Sadiq əleyhissalam buyurur, Allah Taala yalnız sədəqədən başqa elə bir şey yoxdur ki, onu götürməyə bir nəfəri məmur etməyib. Sədəqəni dərhal öz əli ilə götürər. Sədəqə ruzinin açarıdır. Peyğəmbər Salvatullah buyurur, çox sədəqə verin ki, ruziniz artsın. İmam Əli əleyhissalam növbəti hədisində buyurur, ruzini sədəqə verməklə başınızın üzərinə indirin. Sədəqə kimlərə verilər? Quran buyurur, bu sədəqələr Allah yolunda çətinliyə düşənlər, iş və qazanc məqsədi ilə səfərə çıxa bilməyənlər üçündür. Onlar tanınmayan şəxslərdir. Onlar çox xəyalı olduqlarından varlı hesab edilərlər ətrafdan. Sən onları üzərlərindən tanıyarsan. Onlar insanlardan israrla heç bir şey istəyib əziyyət etməzlər. Allahın Peyğəmbəri buyurur, miskinin küçələri dolanan dilənçi və iki parça çörəklə iki xurma dənəsini əlinə alıb gedən şəxs deyil, əslində miskin həyasına və nəfsinin izzətinə görə kömək əlini insanlara açmayan yoxsuldur. Heç kəs onun yoxsul olduğunu başa düşməz ki, ona sədəqə versin. Bəli, əziz müsəlmanlar, sədəqə hər bir insana təkidlə tapşırılmışdır və biz insanlar, biz müsəlmanların vəzifəsidir ki, ətrafımızda olan yaxınlarımıza, dost tanışlarımıza və səfərdə olan müsəlmanlara yardım əllərimizi uzadaq və həmin sədəqələr bizim savab qazanmağımıza səbəb olur. Hətta Peyğəmbər Səlvatullahdan soruşdular ki, ey Allahın Rəsulu, elə bir sədəqə varmı ki, biz öz yaxınlarımızın əvəzindən edək, yəni rəhmətə getmiş şəxsin əvəzindən edək və savabı onlara yetişsin. Peyğəmbər Səlvatullah buyurdu, bəli, əgər bir nəfər istəsə ki, öz mərhum atasına və ya anasına və yaxud başqa bir doğma kəsinə savab ötürsün, o zaman həmin mərhumun adından bir xeyriyə iş görsün. Misal, kölgəlik üçün hər hansı bir ağac əkdirsin və yaxud su bulağı çəkdirsin, quyu qazdırsın. Bu zaman hər dəfə oradan istifadə etdikcə həmin insanlara sədəqənin savabı yazılmış olar. Bəli, biz insanların ömrü belə sədəqə ilə uzanar. Peyğəmbər Salavatullahın növbəti dəyərli hədisində isə buyurulur, ey bəndə, əgər ömrünü uzatmaq istəsən və hər hansı bir şər xəta bəladan özünü uzaqlaşdırmaq istəsən, xalis niyyətlə Allah yolunda sədəqə çıxının və o sədəqələri də ehtiyaclı bir insanlara Allah rızası üçün bəxş edinən. Biz insanların vəzifəsi bu
qısa həyatı dəyərli keçirməkdir və qazandığımız ruzilərdən xeyriyyə işlər üçün istifadə etməkdir və ömrümüzü hədər etməməkdir. Əziz müsəlmanlar, hər birimiz Allahın əmrinə və Peyğəmbərimizin, məhsum imamlarımızın hədislərinə, kəlamlarına diqqət etmək vəzifələrimizdən biridir. Heç bir zaman sədəqələri əksiltməyək və çalışdığımız zaman sədəqələrimizi çoxaldaq. Və elə verilişimizin bu yerində istəyərdim ki, bir neçə önəmli məsələyi sizin nəzərinizə çatdıram. Hal-hazırda Gürcüstanda Gürcüstan Müsəlman İdarəsi tərəfindən bir neçə faydalı fondlarımız var. Məsələn, Zəhra Ana Yardımlaşma Fondu. O fond ki, ehtiyaclı ailələrin sevincinə səbəb olur. O fonda hər ay yığılan məbləğ ilə, hər ay yığılan sədəqələr ilə neçə-neçə ehtiyaclı ailələrin sevincinə biz şərik oluruq. Və ya digər çox faydalı və dəyərli bir fondumuz var ki, o da əmin fondudur. Və o əmin fondunun vasitəsilə yetim və ehtiyaclı körpələrin sevincinə səbəb oluruq. Gəlin, biz müsəlmanlar da bircə əl-ələ verək və bu fondlara üzv olaq və ehtiyaclı ailələri, körpə uşaqların sevincinə şərik olaq. Allah dərgahında məqamımızı ucaldaq. Bir daha sağ olun, Allah hər birinizdən razı olsun.